Diqqət, diqqət, abituriyentlərin, şagirdlərin və valideynlərin nəzərinə. Artıq hazırlıqlara 150-250 manat ödəməyə ehtiyac qalmadı. İndi siz ayda cəmi 10 manat ödəməklə bütün fənlərdən evdən çıxmadan hazırlaşa bilərsiniz. Bəli, bəli, yanlış duymadınız. Cəmi 10 manata. Eləcə də Respublikamızın istənilən bölgəsində yaşayanlar da bu fürsətdən yararlana bilər. İnandırıcı deyil, elə isə telefonu götürün 070-221-44-77 nömrəsinə, WhatsApp-la və ya SMS-lə salam sözünü göndərin. Bir daha təkrar edirəm, 070-221-44-77 nömrəsi ilə əlaqə saxlamanız kifayətdir. Həmçinin dərsləri planşet və telefondan da izləmək mümkündür. Cəmi bir SMS düşüncənizdəki bütün suallara aydınlıq gətirəcək. Hətta bütün bunların bir reallıq olduğunu göstərəcək. Məqsədilə ödənişsiz nümunə dərsləri təşkil olunmuşdur. Bəli, yanlış eşitmədiniz. Heç bir ödəniş etmədən canlı dərslərə qatıla bilərsiniz. 10 manata nə olar deyib keçməyin. Canlı nümunə dərslərinə qatılın. Dərslərin necə keçdiyini və keyfiyyətini görün. Ondan sonra qərar verin. İmkanlar bununla da bitmir. Dərslər canlı olduğu üçün siz müəllimlərə anında sual verə bilərsiniz. Həmçinin yollarda vaxt itirmədən bütün dərslərə evdə hazırlaşarsınız. Elə isə 070-221-44-77 nömrəsi ilə əlaqə saxlamağa tələsin. Unutmayın ki, indi qoşulsanız gələcəkdə abunə haqqı artımı sizə aid edilməyəcək. Tələsin, bu fürsəti əldən verməyin.